fransız televiziyalardan biri Canal Plus disleksiyası olan insanlar tərəfindən oxumaq üçün uyğunlaşdırılmış subtitrləri təqdim edib. Ümumilikdə disleksiya ilə oxumaq çətin bir işdir və bir ifadənin yerini digərinə verməzdən əvvəl oxumağı bitirməyi bacarmalısınızsa, proses iki qat çətinləşir. Canal Plus öyrənmə məhdudiyyəti olan insanlar üçün oxuması daha asan olan xüsusi şriftlə alt yazılar hazırlayıb. Xüsusən də valideynlər bilməlidir ki, kitab oxuya bilməmək bəzən tənbəlik deyil, xəstəlikdir. Einstein, Mozart, Beethoven, Leonardo da Vinci kimi bir çox dahinin də yaşadığı disleksiya problemi oxumağa mənfi təsir etdiyi üçün ibtidai təhsil zamanı kifayət qədər xoşa gəlməzliklər yaşadır. Disleksiya olan uşaqlar məktəbdə dərslərdən geri qaldıqları üçün özünə inam hissini itirir. Buna bağlı olaraq onlarda digər psixoloji problemlərin də ortaya çıxması mümkündür. Bundan əlavə disleksiya problemli uşaqlar incə düşüncəli və həssas olduqları üçün məktəbdəki yaşıdları tərəfindən mənfi reaksiyalara məruz qaldıqları zaman psixoloji zədələnirlər. Övladınızda oxumağı öyrənərkən çətinlik çəkmək, oxuma sürətinin aşağı olması, yazarkən hərf buraxmaq, səliqəsiz yazmaq, oxuyarkən hərf yemək, oxuyarkən sözləri fərqli oxumaq, hərfləri bir-birinə qarışdırmaq, 3 və 8, 6 və 9 rəqəmləri tərs yazmaq, rəngləri qarışdırmaq, sağ, sol, aşağı, yuxarı, geri, irəli kimi yönləri ayırt etmədə çətinlik, toplama çıxma işarələrini qarışdırmaq, ayaqqabılarını bağlamaq kimi kiçik motorik hərəkətlərdə çətinlik çəkmə halı davamlı təkrarlanırsa, çox güman ki, disleksiyası var. Bu uşaqlarda mütəxəssislərlə birlikdə valideynlər də çalışmalı və səbirli olmalıdır. Xatırladaq ki, 8 oktyabr Dünya Disleksiya Günüdür.